Sumqayıt Şəhər Poeziya Evində sənət tariximizdə əvəzsiz xidmətləri olan görkəmli ədib, dramaturq Hüseyin Cavidin Poeziya Günü keçirildi. Tədbiri giriş sözü ilə açan Poeziya Evinin direktoru İbrahim İlyaslı bildirdi ki, Hüseyin Cavidin böyük istedadı, sənətkarlığı, öz xalqına mənən bağlılığı, yaradıcılığına əbədi yaşarlıq qazandırıb. Vurğulandı ki, Hüseyin Cavidin yaradıcılığı onun zəngin irsi təkcə ölkəmizdə deyil, beynəlxalq səviyyədə də tədqiq və təbliğ olunur. İbrahim İlyaslı Hüseyin Cavid yaradıcılığının bugün və gələcək nəsillər üçün dərsli kitabı olduğunu diqqətə çatdırdı. Daha sonra çıxış edən Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin rəisi Mehman Şükürov qeyd etdi ki, Hüseyin Cavid fəlsəfə estetik məzmuna malik əsərləri ilə Azərbaycan ədəbiyyatında yeni mərhələnin başlanğıcını qoyub. Romantizm cərəyanının ən güclü nümayəndəsi olan Hüseyin Cavid özünün lirik əsərləri, mənzum faciə və tarixi dramları ilə Azərbaycanın zəngin bədii fikir xəzinəsində layiqli yer tutub. Vurğulandı ki, ümummilli lider Heydər Əliyev möhtəşəm siyasi fəaliyyəti boyunca digər sahələrlə yanaşı, ədəbiyyat məsələləri ilə də daim məşğul olaraq, ustad sənətkarların yubileylərinin keçirilməsi, xatirələrinin əvəzləşdirilməsi, əsərlərinin nəsri tədqiqi, təbliği, dünya miqyasında tanıdılması, müasir ədəbi prosesin inkişafı üçün hər cür şərait yaradılması istiqamətində son dərəcə böyük işlər görüb, mühüm tədbirlər həyata keçirib. Heç şübhə yoxdur ki, Heydər Əliyevin sevə-sevə qayğı göstərdiyi klassik Azərbaycan sənətkarları içərisində dahi şair və dramaturgumuz böyük filosof vətənpərvər Ziyalı Hüseyin Cavidin özünə məxsus müstəsna yeri vardı. Məhz bunun nəticəsidir ki, 1982-ci ildə Ulu Öndərin təşəbbüsü və qətiyyəti nəticəsində onun məzarı sürgün olunduğu Rusiyanın İrkutsk vilayətindən doğulub boya başa çatdığı Naxçıvana köçürülüb. Tədbirdə digər çıxış edənlər də Hüseyin Cavidin nəsillərə örnək olacaq zəngin və təkrarsız yaradıcılığından geniş bəhs ediblər. Gülü Əliquliyeva, Valid Kərimov, Dünya TV.